Nimet Bey, sizin bugün videonuz yayılıp Müsavat TV'nin efirinde baş üstte dayanmışsınız. Bu dayanmanız cemiyette bir manalı karşılanmıyor. Sosyal şebekede bundan bağlı çok farklı yanaşmalar var. Sizin bir partiye sədri olarak bu hareketiniz biraz da deyirdim ki insanlarda gülüş doğurup. Siz bu insanlara ümumiyyətlə bu münasibete necə cevap verirdiniz? Necə deyirlər, işe hər öz ağlı səviyyəsində, öz şuuru səviyyəsində, öz düşüncəsi və öz əxlaqı səviyyəsində yanaşır. Ona görə yanaşma kim necə istəyirsə o cür yanaşa bilər. Ancaq mən həyatımda elə bir iş görməmişəm ki, gizlində cəmiyyəti. O, cəmiyyətdə aşkarlananda mən utanım xəcalət çəkim. Yəni, yoga ilə məşğul olmaq, yoga bir bəşər tarixində böyük bir mədəniyyətdir, böyük bir sivilizasiyadır. Yəni orada o veriliş gelişatında, siz böyünlər, mən canlı efirdə olmuşam Sevinç xanımla, təxminən saat yarımlıq bir veriliş olurdu. Sevinç xanım da orada mənə verilişlərin azı baxsanız sözü görəcəksiniz. Orada sual verib ki, mən eşitmişəm. Dəndə eşidiblər də mən üzməyimlə bağlı ki, mən kilometrlərlə dənizdə üzürəm, at çapıram, yəni İdmanla məşğul olmaq kimi qiymətləndiriblər. Yəni, bir önü hobbilərim var. O cümlədən yoga ilə məşğul olmuşam, başlıqda durmuşam. Bundan Sevinç xanım söz saldı. Dedi, doğrudan belə bir şey var. Bizim əməkdaşlar belə deyib. Demişəm, hə də dura bilirəm. Yəni, o, bununla bağlı da orada təkrar xahiş edib ki, bəs burada göstərə bilərsəm. Mən demişəm, uyğun deyil. İndi canlı edir, verilişdə bunu uyğun bilməmişəm. Və veriliş qutaldı. Sevinç xanımın təkidinə baxmayaraq. Veriliş qutarandan sonra Sevinç xanım bir daha mənə xüsusi özəl olaraq bir xanım kimi, Azərbaycanlı bir xanım kimi, mənim də saygı göstərdiyim, saygı dəyərli bir ziyalımız kimi, bir jurnalistimiz kimi məndən xahiş edib ki, mən özüm də bundan məşğul olmaq istəyirəm və mənə göstər. Birinci, mənim üçün heç cürə ağla sığmazdır ki, 60 yaşında neymətdən ağlı, yəni doğrudan baş üstə dura bilir və mən də bununla məşğul olmaq istəyirəm və xahiş edirəm ki, mənə göstərəsiniz. Yəni bunun bu qədər təkidli xahişindən sonra və gerçəkdən ciddi olaraq özünün də bu baş üstə durmağını, ona öyrətməyimi, onun da bununla məşğul olmağını istədiyini bildiribdir. Xahiş edib, mən də orada stolun üstündə baş üstə durmuşam, o necə durmaq lazımdır, göstərmişim. Və göstərəndən sonra mən məlum oldu ki, bu Sevinç xanım onu çəkib. Və sonra da mən dedim ki, bunu Sevinç xanım da siz birinci nağ çəkdiniz, yəni məndən icazəsiz çəkmişsiniz. Özəl olaraq məndən xahiş elədi ki, yəni siyasətdən kənar məhz növbəti bir verilişi mənim bu növü, bir növü bu dünya ilə də, məsələn, yoga ilə bağlı, sufizmlə bağlı, ruhaniyyətlə bağlı, mənəviyyətlə bağlı, yəni belə bir veriliş məndən aparmağı istədi. Dedim, heç bir problem yoxdur da, yəni onu eləyək. Yəni ondan sonra əlavə Sevinç xanım təkidlə dedi ki, mən dedim ki, yəni, hə, o verilişdən danışa-danışa, bax, bu barədə yoga nədir, bu təkrar edəm də avtoraqlaq güzgüçülüyü ilə bağlı, idmanla bağlı, sağlam həyat tərzi ilə bağlı da belə deyək də, bilirsiniz də, o yoqların və sufilərin fəlsəfəsidir, sağlam bədəndə sağlam bunlar. Yəni, insanın birinci sağlam həyat tərzi yaşamaq çox önəmli bir şeydir. O cümlədən Peyğəmbər sallallahu aleyhi və səlləmin hədisi var. Deyir, əgər sağlam yaşayıb, sağlam ölmək istəyirsinizsə, üzün, güləşin, atın. Bir yarım saat, yəni 20 dəqiqə başlıqda dururam və bunda çox böyük faydası oldu o qənaətdəyə. Və bütün millətimə də məsləhət görürəm ki, bununla məşğul olsalar və bunun o faydalı tərəflərində lazım olsa mən deyə bilərim. Yox, mən sadəcə olaraq orada məşğul olmamışam. Bax, özəl olaraq, Şamo bəy, bəli. Deyirlər ki, doktorlarım var da, mənim başqalarından fərqim odur ki, mən həyatı kitablardan öyrənmişəm.
Bəs misal deyirəm də, sadə dillə deyirəm ki, hər kəs başa düşsün. Tutaq ki, biri var, sən kitabda üzcüsülük haqqında yüzlərlə roman oxumuşsan və yaxud da üzcüsülük formalar haqqında bu at üzücüsüdür, bu at üzücüsüdür, bu nə bilim delfin üzücüsüdür, bu qurbağa üzücüsüdür, bu nə bilim qulatmadır, bu nə bilim bu üzücülüyün növləri haqqında yüzlərlə kitab oxumuşsan. Ancaq ömründə dənizə girməmişsən, ömründə çaya girməmişsən, ömründə gölə girməmişsənsə, bu bilginin sənə heç bir mahiyyəti yoxdur, mənası yoxdur sənin üçün. Və yoxlar, sufilər buna yalancı deyir. Yəni, sən həyata, praktikaya tətbiq etmədiyin bilgi sənə lazım deyil. Mənası sənin üçün heç bir fayda verə bilməz. Mən o mənada, yəni üzməyi fırtınalı dənizdən öyrənmişəm, daşqın çaydan öyrənmişəm, dərin dəryalardan öyrənmişəm. Mən həyatı yaşamışam, mən özəl olaraq nə idmanla məşğul olmamışam, nə yoga ilə məşğul olmamışam, nə üzücülüklə məşğul olmamışam. Ancaq mən həyatı canlı yaşayan insanam. Mən başqa bir sözlə deyirəm də, məsələn, tutaq ki, sən Leyli Məcnun haqqında, aşiqlik haqqında 100 dənə romana oxumuşsan, 100 dənə tutaq ki, filmə baxmışsan, ancaq özün heç vaxt sevməmişsən sən. Sən özün heç vaxt aşiq olmamışsansa, sən eşqin nə olduğunu anlaya bilməzsin. Nemət bəy, mənim həyatım praktik həyat olur. Bəli, mən heç bir üzücülüklə məşğul olmamışam. Profesional səviyyədə ki, gedib üzücü müəllimlə dərs keçeyim, mənə üzücülük dərsi keçsinlər. Ancaq mən dənizdə tutaq ki, 10 kilometrlərlə, kilometrlərlə, ən azı saatlarla, yəni necə ki, quruda hərəkət edirəm, o qədər də dənizdə üzə bilərəm hərəkət. Yəni, mən cəsarətlə deyirəm ki, heç vaxt belə deyək, mən Bakıda eləməmişəm, mən Bakıda atçı yarışlarda iştirak eləməmişəm. Ancaq mən istənilən o ən belə məhsul at çapanlarla cıdırda atı minərəm, çaparam, onlardan üstün çaparam. Yəni, mən həyatımı praktiki yaşamışam və yaxud da mən yaxşı ovçuyam. Yəni, belə şey dedilər desək, bəli, quşu gözündən qalabalıdır. Yəni, bu mənim ov deyiləm. Və bunu da hesab edirəm ki, mən onu əgər ayıb bilsəkdir, mən onun ən az belə qeyri-əxlaq bir şey bilsəkdir, Şerif xanım olmuş, kim xahiş edəsəkdir, kim desəkdir, ona deməz. Yəni, bir xanım məndən xahiş etdi və mən onun səmimiyyətinə inanıram ki, gerçəkdən də onun üçün maraqlı olubdur və özü də şəxsən bu sağlam həyatına görə bununla məşğul olmaq istəyir. Mən orada ona o bildiklərimi də dediyim, uyğunluğunu da dedim və orada da bəli sonuçta başda durmuşam. Və bunu mən o adamlar utansın, xəcalət çəksin ki, yəni qeyri-insanı kimisə malına sadaqlaşır, kimisə ailəsinə sadaqlaşır, kimisə oğurluq eləyir, rüşvətxorluq eləyir, yalancılıq eləyir. Yəni idmanla məşğul olmaq nə padişaha, nə dövlət başçısına, nə partiya liderinə heç vaxt qüsur anlayan adamların gözündə qüsur gətirə bilməz. Şəxsən mən, məsələn, İlham Əliyevə simpatiya yaranıb ki, doktor öldürüb, prezident olaraq özü oturub rola maşın. Adam və yaxud da, yəni onu bilirsən bizim millətdə o anormal yanaşmaq tərzi var. Təkil evində onu Sevinç xanım dedi, mən də icazə verdim parçası. İndi o artıq kim ora təkil eləmə, hər kəs o türkülərdə bir atasözü var, deyir, hər kəs kəndinə yaraşanı yapar. Hər kəs öz əxlaqına, öz şuuruna, öz düşüncəsinə uyğun olaraq bir hadisəyə münasibət var. Hadisə nədir? Bəli, mən orada Sevinç xanım aşiqi, mən də stolun üstündə başlatırmışam. Amma bu biraz insanlarda qeyri-ixtiyari gülüş yaradır, Nemət bəy. Bunu da yetkin. Yox, o təkrar edin, o insanlarda deyil. O sadəcə olaraq, o adamlardadır ki, ondan nə gülməyin mənasını bildiyi, nə ağlamağın mənasını, gülməyə ciyə axtarım. O başqa məsələdir. Yəni siz təkrar edin, məsələn, mən eyni zamanda dövlət başçılarının birini görəndə ki, sadəcə məsələn, bizdə deyirlər, ha, kişi ağlamaz, ya kişi eləməz, yəni prezident niyə? Mən, məsələn, məmuniyyətlə deyirəm ki, tutaq ki, mən prezident olsam, axransız, heç bir mühafizəsiz, xalqımın içində çıxıb piyada, belsəmət dinib gəzə bilərəm. Və piyada iş yerinə gedərəm. Və bunu ancaq, bundan qürurlana bilərəm. Bunun üstünə şey gəldi. Bəli, millətin bir gözündə var ki, sanki o böyük adamlar belə dahilə
işi görmüşəm ki, bu işi həyatımda elə bir iş görməmişəm ki, o cəmiyyətə çıxanda mən ondan utanayım, xəcalət çəkim. Yəni, bu qeyri-insani bir şey olsun. Təkrar edirəm. Mən orada Sevinç xanım xahiş edirəm. O da onun öyrənmək məqsədi ilə. Vaxtdan sonra bizim də jurnalist sensasiya yaratmaq məqsədi. Yəni, mən onu uyğun bilməsəydim və onu qeyri-insani, qeyri-əxlaqi bir şey hesab eləsəydim. Təkrar edirəm ki, nəyik Sevinç xanım? Anam da, bacım da, ən əziz xanım. Bizim eləməz. Və onu göstərməz. Və onu göstərmişəmsa, duymuşamsa, demək, mən onu məqbul saymışam. Yəni, doğru saymışam. Və bu günlərdə doğru saymışam. İndi onu kim necə yanaşacaqsa, o mənim məsələm deyil, ancaq zarafat yana bir dənə söz deyil və Azərbaycan xalqı da geçsin, sevinsin ki, mən onun deyirləri meydanda neymət milləti oturduq, durquzurdu. Mən o xalqı oturduq, durquzmaq dövründə o xalqı dünyanın ən mübariz bir nömrəli xalqı elədim. Və hələ çoxları sevinsinlər ki, mən onları başlıyorum. Nəhmət bəy, sizin bu videomuzdan sonra o meydanda oturub duranlardan bir neçəsi qeyd edib ki, peşman olmuşam ki, mən Nəhmət bəyin sözünlə oturub durmuşam, onun moderatorluğundan. Onlar sevinsin ki, hələ onların başında durmuşam. Gələk onlar başında duraydı ki, ağılları başına gələrdi. O ki, ağlı topuğunda olanların ağlı gələrdi başına da. Yəni, orada bəzi adamlar əslində başında durmuşmaq lazımdır ki, heç olsa başı istəsində məcbur Məsələn, biləsiniz də, indi onun başqa ruhu, mənəvi, psixoloji, o başda durmadan yoga priyomu, qızıl şey deyirlər də, priyom deyirlər. Bu yogada yüzlərlə şeylər var, üsullar var da. Bəli. O yoga elə bir ki, tazıdır da, şahıdır. O başda durmaq. Sadəcə olaraq, o təkir edən mənəvi tərəfini, ruhani tərəfini demirəm. Sadəcə sırf texniki tərəfini, yəni o düşünməyən, anlamayan insanlara, həmin o cahil insanlara sırf fiziki tərəfini anladıram bu fürsətdən istifadə edərim. Siz bankaya suyu doldurun, ancaq tam axıra qədər dolmasın da, yəni daş üstündəlik bankaya 2 litr su doldurun. Sonra onu çevirin baş üstə. Görün nə baş verəcək. Bu su nə olacaqdır? Demək, hansı tərəfə çevirdinsə, o tərəfə daha çox su baskısı olacaq da, belədir, belədir. İnsan bədənində də 5 litr qan var. İnsan bədənində 5 litr qan var, normal insan. Yəni, o baş üstə duranda avtomatik olaraq o qan bütün beynin kapilyar damarlarını məcburən qidalandırır. Həm belə o qan dövranı düzgün öləməyən, düzgün beyin qanla qidalanmayan insanlar da məcbur olur ki, hətta xəstəlikləri o cür ortadan aparmaq olur. Ən az o küt başı yaxşı işləməyən adamlara da o lazımdır. Həyat şeyim lazımdır ki, başda dursunlar, bəlkə biraz başdan işlərdir. Ondan bundan nə xəcalət çəkmirəm, nə bu kimin nə deməyindən asılı olmayaraq, yəni dura bildiyim üçün qürur duyuram ki, məsələn, bu gün mən 60 yaşında da lazım gəlsə, saatlarla başda dura bilərəm. Ancaq o adamlar mənim başda durduğum qədər ayaq üstə durmağa mən əminəm ki, gücləri, enerjiləri, qüdrətləri çatmaz. Çox sağ olun, Nəhmət bəy, təşəkkür edirəm. Onun şeyini ağlasınlar, ona şeyləsinlər. Mən dənizə gedirəm, bir dənə də qoy bundan yetkiləşdirəm. Məsələn, mən ən azı millətimdən çalışacağım ki, millət inkişafı üçün mən bir milli davaya könül vermiş insanam da. Mən istəyirəm ki, millət yüksəlsin, razısınız buna. Məsələn, mən gedirəm dənizə. Baxıram dənizin qırağında 10 minlərlə insan var. Ancaq onun 10 minin içindən bir dənə ya iki dənə dənizdə normal üzən adam var. Mən bunu görəndə utandım, bunu görəndə xəcalət çəkirəm ki, mənim milliyyətim niyə bu gündədir? Niyə bu gündədir ki, bu 10 min Xəzər dənizinin qırağında yaşayır, üzməyi bacar. Bundan üzülmək lazımdır, bundan utanmaq lazımdır. Mən istəyirəm ki, baxın, mən dənizə üzməyə gedəndə, təsəvvür edən ki, barmaqla sayılacaq bir iki nəfər adam tapıram ki, o da axıra qədər məndən dənizdə üzə bilir. Bir nəfər, şəxsən bir nəfər, məsələn, Xəlizə Ulutür, Sami Salih, biz qışda da dənizdə gəlirik. Qışda da dənizdə gəlirik.
Yəni bir nəfər adam var ki, adını da deyirəm, Oktay Daşoğuz. Mənlə dənizə gedəndə 10 kilometrdə üstdən məndən üzəbiliriz. 5 saat da dənizdə getsək məndən gedər. Və mən onunla quru ancaq var ki, mənim 10 minlərlə, 100 minlərlə adam təhsiyyətdə olduğum adamlar var ki, gedirsən dənizin qırağında o hündüşka kimi çabalayır, dizindən o tərəfə dənizə girə bilir. Utanacaq bir şeydir ki, bundan utanmaq lazımdır ki. Dənizə gedəsən, üzə bilməyəsən, daha at görəsən, binə bilməyəsən, silah görəsən, istifadə edə bilməyəsən, nə bilim, qələm görəsən, yaza bilməyəsən və s. və s. Yəni, insan bir şeyi bacarmamağından utanmalıdır. Nə isə bacardığına görə, nə isə bildiyinə görə kimsə qınamaq olmaz. Çox sağ ol Nemət bəy bir daha. Təşəkkür edirəm. Mən də təşəkkür edirəm. Şahım bəy, ən azı siz məni belə yaxından tanıyırsınız da. Bəli, bəli. Siz həyəcanlı reaksiya verirsiniz ki, niyə belə cəhlilər, o bir də Cəlil Məmmədquluzadənin çox müdrik bir kəlamı var. Deyir ki, sözü o kəslərə deyinə ki, səni eşitmək istəmir. Yəni, indi əslində sözü, hərəkəti cahil adamlara daha istiqamət verməlisən ki, bəlkə onlar cəhalətdən çıxsın. Elə bəlkə də indi mənim bu, indi kimsə orada bilmək üçün qoya bilər, hələ salmaq üçün qoya bilər. Ancaq düşünən adamlar mən elə bilirəm ki, ondan faydalananlar daha çox olacaqdır. Yəni o prosesi görüb faydalansalar daha çox qazanarlar. Nəinki Nemətdən Aliyə gülməklə, Nemətdən Aliyə gülməklə, nə Nemətdən Aliyə aşağılanmayacaqdır, nə də tərifləməklə yüksəlir. Oldu Nimet Bey. Teşekkür ederim Nimet Bey. Sağ olun.